İsmayıllı rayonu, Tağıstan altında Babilən Sinə gözəl mənzərəli yerdə, iki dağın arasında, Babilən Sinə mənzərəli yerdə, hər iki tərəf dağ mənzərəli, iki tərəfi zabor, kubik zabordan olan, qazı, suyu, işığı, bütün kommunal xətləri yaxınlığında olan, 12 sot, 30-un 40-a kvadrat bir həyət yan sahəmiz satılır, Babilə qəşəy, gözəl bir mənzərəli yerdir, iki tərəfi zabordur, ekran zabor. Şey super mənzərəli yerdədir. Bütün kommunal xətlərimiz də var.